günler, vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Buraxılışımızı region xəbərləri ilə davam etdiririk. Studiyada Röyə Bənəniyarlıdır. Əvvəlcə anonslarla tanış olaq. Şuşanın Turşusu qəsəbəsi yenidən qurulur. Qəsəbə doğma sakinlərini nə vaxt qəbul edəcək? Yaxın vaxtlarda Azərbaycanda yeni dərman istehsalı müəssisələri istifadəyə veriləcək. Keyfiyyətsiz dərmanların, vaxtı keçmiş dərmanların apteklərdə satılmasının qarşısını alacaqdır. Rüşvət müqabilində dövlət mülkiyyətində olan mənzilləri istifadəyə verən vəzifəli şəxs ifşa edildi. Azad torpaqlarımıza həyat qayıdır. Düzdür, torpaqlarımız işğaldan azad olunduqdan sonra bizi qarşılayan mənzərə heç də ürək açan olmadı. Amma hədəfimiz bu torpaqların əsl sahiblərinin öz doğma yurtlarına dönüşünü təmin etməkdir. Bunun üçün də yeni şəhərlər, kəndlər və qəsəbələr inşa olunur. Yenidən həyata qaytarılan yaşayış məntəqələrimizdən biri də Şuşanın Turşusu qəsəbəsidir. İlk sakinlərini bu il qəbul edəcək olan Turşusu həm də kurort zonası elan ediləcək. Bir yanı qarlı, qışlı, bir yanı bahar nəfəsli məşhur Turşusu qəsəbəsi. Dəniz səviyyəsindən 1938 metr hündürlükdə yerləşən bu qəsəbə də yenidən həyata doğulan yaşayış məntəqələrimizdəndir. İşğaldan azad edildikdən sonra qəsəbədə müvafiq dövlət qurumları tərəfindən aparılan ilkin araşdırmaların nəticəsi olaraq mövcud tikililərin işğal dönəmində hamısının yararsız vəziyyətə salınması məlum olub. Bu səbəbdən də kəndin yenidən layihələndirərək yenidən qurulması qərarı alınıb. İlkin mərhələdə yararsız tikililərin sökülərək ərazinin səhmana salınması prosesi aparılır. Hava şəraitinə ümumiyyətcə baxmayaraq, hər bir hava şəraitinə bizim işlərimiz davam edir. Paralel şəkildə gördüyünüz bu reliefdə qazıntı planlama işləri gedir, hansında ki pilləli şəkildə fərdi yaşayış evlərinin tikintisi nəzərdə tutulur. Kəndin coğrafi reliefi və ənənəvi tikintiləri də layihədə nəzərə alınıb. Belə ki, aşağıdan yuxarıya artan və pilləli şəkildə qurulan teraslar yeni Turşusu kəndinin əsasını təşkil edəcək. Bu isə onun tarixi ilə müasirliyin birləşdiyi görkəm alması ilə nəticələnəcək. Turşusu kəndində söküntü işləri ilə yanaşı həmçinin kənddə inşa olunacaq evlərin yerləri də hazırdır. Bax, bu gördüyünüz teraslarda kəndin ilk fərdi yaşayış evləri inşa olunacaq. Ümumilikdə kənddə 353 fərdi yaşayış evinin inşa olunması planlaşdırılır. Hazırda sürətli şəkildə ərazidə olan dağıntılar yığışdırılır. Kəndin fundamental planlanması aparılır. Turşusu kəndi 348 ailə 1369 nəfərdən ibarətdir. Qaçqın və məcburi köçkünlərin işlər üzrə Dövlət Komitəsi tərəfindən iki sorğu keçirilərək 260 ailə 1050 nəfərin qayıdış ərizəsi alınmışdır. İlkin mərhələdə oktyabr ayı etibarilə 50 ailə 202 nəfərin köçürülməsi nəzərdə tutulubdur. Turşusu əzəli sakinlərinə qucaq açmaqla yanaşı, həm də ərazinin turizm potensialına uyğun olaraq keçmiş şöhrətinə də qovuşacaq. Beləliklə, həm kəndin, həm də regionun bu sahədə inkişafı reallaşacaq. Bu istiqamətdə artıq ilk addımlar atılır. Məşhur Turşusu bulağı Turşusu kəndinin ərazisində olduğu üçün və kənd ərazisi tamamən mineral sularla zəngin olduğu üçün yaşayış massivlərindən yanaşı kurort zona və turistik bölgənin də tikintisi nəzərdə tutulubdur. Qəsəbənin adını aldığı mineral tərkibli, min bir dərdin dərmanı olan şəfalı Turşusulu bulağından gedir söhbət. 2 saatdan bir cəmi 7-8 dəqiqə qaynayan bu bulaq hətta Sovetlər dönəmində çox məşhur olub. Bu su qabarcıqlarının görünməsi ondan xəbər verir ki, məşhur Turşusu təqribən 15-20 dəqiqədən sonra qaynayaraq fontan verəcək və beləcə 8 dəqiqə qaynadıqdan sonra yenə 2 saatlıq fasiliyə gedəcək. Nəhayət, yerin təkindən qaynayaraq çıxan şəfalı suyu görməyə imkanımız oldu. 7 dəqiqəlik qaynamadan sonra Turşusu bir daha 2 saatlıq yuxuya gedir və növbəti qaynamanı gözləməkdən ötürü təqribən 2 saata yaxın burada olmaq lazımdır ki, növbəti dəfə Turşusu yenidən qaynasın. Şuşa şəhərindən təxminən 17 kilometr məsafədə, Şuşa-Laçın yolunun kənarında yerləşən Turşusu gələcəkdə regionun turizm marşrutunun ən sıx məkanı olacaq.
Elnur Tofiq, Elmin İsfəndiyarov, Kazım Quliyev, ASTV Xəbər. Rüşvət müqabilində dövlət mülkiyyətində olan mənzilləri istifadəyə verən vəzifəli şəxs ifşa edilib. Məcburi köçkünlər üçün inşa edilən mənzilləri başqa şəxslərin istifadəsinə verməkdə və digər cinayət əməlləri törətməkdə şübhəli bilinən Valeh Abdullayev saxlanılıb. Əməliyyat istintaq tədbirləri ilə qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Mənzil İstismar Departamentinin Ağdam rayon mənzil kommunal istismar sahəsinin rəisi Valeh Abdullayevin müxtəlif şəxslərin işlə təmin olunması, təqaüd yaşına çatanların işdən çıxarılmaması, faktiki olaraq işə gəlməyən şəxslərə əmək haqqı verilməsinə şərait yaradılması, təmsil etdiyi qurumun balansında olan mənzillərin başqa şəxslərin istifadəsinə verilməsi və digər bu kimi qanunsuzluqlar müqabilində onlardan təkrarən rüşvət istəməsinə əsaslı şübhələr müəyyən edilib. Sadalanan qanunsuz əməllər, əməliyyat axtarış tədbirləri zamanı qeydə alınan video görüntülər, Valeh Abdullayevin xidməti otağına baxış nəticəsində götürülən sənədlər və digər sübutlarla təsdiqini tapıb. İlkin sübutlar əsasında Valeh Abdullayev Cinayət Məcəlləsinin müvafiq maddələri ilə şübhəli şəxs qismində tutulmaqla ona həmin maddələrlə ittiham elan edilib, barəsində məhkəmənin qərarı ilə ev dustaqlığı və vəzifədən kənarlaşdırma növündə qətimkan tədbirləri seçilib. Yaxın vaxtlarda Azərbaycanda yeni dərman istehsalı müəssisələrinin istifadəyə verilməsi gözlənilir. Dərman istehsalı müəssisələrinin yaradılmasında yerli sahibkarlarla yanaşı dünyada tanınmış xarici şirkətlər də cəlb olunub. Bu barədə Milli Məclisin Səhiyyə Komitəsinin iclasında danışılıb. Dərman vasitələri haqqında qanuna dəyişiklik layihəsinin müzakirəsi zamanı qeyd olunub ki, yeni istehsal müəssisələrinin istifadəyə verilməsi keyfiyyətli dərman əldə edilməsinə, həmçinin xaricdən ölkəyə gətirilən preparatlarının sayının azalmasına gətirib çıxaracaq. Eyni zamanda bu dərmanların qiymətinin ucuzlaşmasına da səbəb olacaq. Qanun layihəsinə təklif edilən yeni dəyişiklik yarana biləcək dərman qıtlığını aradan qaldırılmasına xidmət edəcək. İstər ölkəyə idxal olunan, istər ölkədə artıq istehsal olunmağa başlamış dövriyyədə olan dərmanların keyfiyyətinə nəzarət ciddi şəkildə artırılıbdır. Ciddi nəzarət var. Şübhəsiz ki, bu da dərmanların, keyfiyyətsiz dərmanların, vaxtı keçmiş dərmanların apteklərdə satılmasının qarşısını alacaqdır. Qabaqcıl müəllim və təhsil idarə edicilərinin təcrübəsini yaymaq, səmərəli əməkdaşlığa təkan vermək, eləcə də regional diskussiya platforması yaratmaq bu məqsədlərə nail olmaq üçün təhsildə yeni çağırışlar regional konferanslarının keçirilməsinə başlanılıb. Lənkəranda təşkil olunan ilk konfransda Lənkəran, Astara, Cəlilabad, Masallı, Lerik və Yardımlı rayonları üzrə ümumtəhsil müəssisələrinin nümayəndələri iştirak ediblər. Təhsilin keyfiyyətinin artırılması yolları müzakirə olunub, fikir mübadiləsi aparılıb, təkliflər dinlənilib. Valideynlərlə və digər təhsil iştirakçıları ilə görüşdə də məqsədlərimiz təhsilə inamın və təhsilin nə qədər bu sahədə, bu yerdə, bu məkanda əl çatanlığının təmin olunması üçün, onun inkişafı üçün hansı işlər görəcəyimiz, hansı islahatların aparılacağı, hansı layihələrin həyata keçirilməsi haqqında çox yaxşı fikir mübadiləsi apardıq. Ucarda KOB Dostu ofisi fəaliyyətə başlayıb. KOB Dostu regionda sahibkarlığın inkişafına, biznesin ehtiyacı olan dəstəyin yerində təmin olunmasına və çətinliklərinin operativ həllinə dəstək olacaq. Eləcə də yeni KOB subyektlərinin və bizneslərin yaranmasına öz töhfəsini verəcək. Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin təşkilatçılığı ilə keçirilən tədbirdə KOB Dostu bölgədə fəaliyyət göstərən biznes ictimaiyyətinə təqdim edilib. Qeyd olunub ki, Ucar KOB Dostu ofisi Mərkəzi Aran İqtisadi rayonu üzrə sayca 5-ci, ölkə üzrə isə 48-ci KOB Dostu ofisidir. Artıq KOB Dostuna Ucar rayonunda olan sahibkarlar da yaxınlaşaraq özlərinin müxtəlif layihələrin icra olunmasında, eyni zamanda digər dövlət orqanları ilə bağlı istənilən bir məsələnin həll olunmasında müraciətlər edə biləcəklər. Yəni KOB Dostu da demək olar ki, bütün regionun fermerləri, sahibkarları ilə görüşlər keçiriləcək, onların maarifləndirilməsi və bilik bacarıqlarının artırılması istiqamətində də öz tövbəsini verəcəkdir.
Növbəti sujetdə sizə şəhid Yusif Əhmədovu tanıdacağıq. Vətən müharibəsində iştirak edib, ordumuzun qazandığı zəfərin sevincini və qürurunu yaşadı. Ermənistan Silahlı Qüvvələrinin sonraki təxribatlarının qarşısının alınmasında da pay sahibi oldu. Ailəsinin keçirdiyi məcburi köçkün həyatının heyfini və şəhid yoldaşlarının qisasını aldı düşməndən. Ötən ilin sentyabrında Ermənistan Silahlı Qüvvələrinin tör töküntülərinə qarşı həyata keçirilən antiterror tədbirləri zamanı şəhid olan Yusif Əhməd bu xatirəsi daim yaşayacaq. Mən bura ilk dəfə gələndə Cabrayla kənd oradıcıdan bura keçdik və biz oradan gətirdilər, buradan döyüşə gəldik və ilk dəfə Cabrayla əx basarkən mənə sevinirdim ki, mən öz torpağıma döyüşürəm. Onunla Cəbrayılın işğaldan azad olunmasının ikinci il dönümündə etmişdi bu müsahibəni. Yusifin ata-baba yurdunda qürurla danışırdı. Təkcə torpaqlarımızı işğalçılardan təmizləmədik. Şəhidlərimizin, narahat ruhlarımızın da qisasını aldıq deyirdi. Bir il sonra özü də şəhidlərin sırasına qoşuldu. Sentyabrın 19-da antiterror tədbiri zamanı Yusif Əhmədov şəhadətə ucaldı. İlə vətənpərvər idi, igid idi, qəhrəman idi. Deyirdim ki, qaqa, biraz qabağa getmə, elə şey olar, bad. Bəs nə üçün gedirik biz? Komandirlər də deyir, döyüşlərə deyir. Deyirdi, onda qorxu hissi yox idi. Həm məşə qabaqda gedirdi, döyüşə. Yusif doğma torpaqlarından məcburi köçkün düşəndə 4 yaşında olub. Füzulinin Alxanlı kəndində məskunlaşıblar. Amma burada da həyatları asan keçməyib. Daim atəş altında yaşayıblar. Düşmənə nifrət, vətənə sevgi Yusifi hərb sahəsinə gətirir. Peşəkar kəşfiyyatçı kimi yetişir. Atasının həsrətini çəkdiyi yurdun azadlığı uğrunda döyüşür. Əkiz qardaşı Asif də vətən müharibəsi iştirakçısıdır. Dünyaya bir eyni gündə gəlmiş və həqiqətən onsuz mənə çox çətindir. Ondan mən həqiqətən qürur duyurdum. Bir qəhrəman qardaşım ki, mən həqiqətən 44 gündə çox şücaətlər olub. Çox qəhrəmanlıqlar görsədi. Biz onu bir həftə itirdik, tapa bilmədik. Əlaqəmiz olmadı, elə bildik ki, şəhid olub. Və o Qubadlı istiqamətində çox ağır döyüşlərdə döyüşürmüşə. Həmən ərəfədə. Vətən müharibəsindəki şücaətlərinə görə Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycan bayrağı ordeninə layiq görülüb. Həmçinin Füzulinin, Cəbrayılın, Qubadlının azad olunmasına görə vətən müharibəsi iştirakçısı, hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalları ilə təltif olunub. Müharibədən sonra komando briqadasının tərkibində xidmətə davam edir. 2020-ci ilin sentyabr döyüşləri ilə yanaşı bir sıra əməliyyatların iştirakçısı olur. Sonuncu döyüşü isə suveren ərazilərimizin bərpa edildiyi antiterror tədbiridir. Dedim ki, bala, gəlsəm, getməyəsən. Qardaşım biri şəhid olub, dedi, torpağın axırını atam. Torpağın axırını atam, torpağı mən alacam. Yoldaşları var, deyir, o şəhid olanda. Deyib ki, bayrağı xan kəndində görəm, canım sənə fəd olsun, bayrağım. İndi ölsəm də qəm yemərəm. Yusif döyüş yoldaşını xilas edən zaman şəhadətə ucalıb. Həm döyüşçü, həm də sanitar kəşfiyyatçı kimi son anadək xidməti vəzifəsini layiqincə yerinə yetirib. Silahdaşlarının canavar adlandırdığı qəhrəmanın vətənə 4 övladı əmanət qalıb. Qarabağın hər torpağında balamın izi var, hər torpağında. Gedib o torpağı öpüb, o əlim gözülmüşdəki. Yusif bu ailənin tək itkisi deyil, qardaşı Yasin ermənilərin mina terrorunun qurbanıdır. Həm atam, həm əmimlə fəxr edirəm. Biz bugün torpaq üstündə gəzə biliriksə, bu torpaq altında yatan şəhidlərimizin sayəsindədir. Və belə oğullar daim ürəklərdə yaşayacaq, qürurla xatırlanacaq. Günel Habilqızı, Pərvin İmranoğlu, Elgün Qəmbərov, İlham Rızayev, ASTV Xəbər. Torpağa kök salan, kökü ilə ona bağlı olan əzəmət, məğrurluq rəmzi hesab edilən çınar ağacları. Hətta belə ki, çınar qədər ömrün olsun deyə əzəmətə nişan vuran deyimlər də var. Bugün yaşı 100 illərə dayanan, tarixə şahidlik edən və məhz buna görə fərqlənən xan çınarları Nizami yurdunun hüsnünə də bir yaraşıqdır. Müzik
Azərbaycanın qədim şəhərlərinin qədim sakinləri və sirdaşı olan çınar ağacları. Ölkədə Şək çınarının məskəni Zəngilan rayonu hesab edilsə də, uzun ömürlük və qüdrət rəmzi hesab edilən çınar ağacları Gəncədə, eləcə də ölkəmizin digər şəhər və rayonlarında da böyük miqyasda səs salıb. Belə ki, xan çınarları həm də Gəncənin simvoluna çevrilib desək yanılmarıq. Çünki çınar ağaclarını qorumaq və mühafizə etmək məqsədi ilə Gəncədə bu təbiət abidələrinin pasportlaşdırılması belə aparılıb. Buranın iqlimi üçün xarakterik hesab edilən qədim ağacların tarixiliyi haqqında danışan və yeganə mənbə hesab edilən istinadımızsa Azərbaycan SSR-nin qanun məcəlləsidir. Bildiyimiz kimi Gəncə çınarlar şəhəri kimi şöhrət tapmışdı. Tarixən Gəncədə uzun müddət çınarların boya başa çatmasına insanlar xüsusi önəm vermişdilər. Bu yüzden biz Gəncənin hansı ərazisinə, hansı məhəlləyə yanaşsaq, orada mütləq bir çınarın olmasının şahidi olarıq. Apardan araşdırmalara görə hazırda Gəncə şəhərində müxtəlif yaş qruplarına aid olan 10 mindən çox çınar ağacı var. Təbiət abidəsi kimi pasportlaşdırılaraq qorunan çınarların sayı isə hazırda 237 ədəd təşkil edir. Yaşı 600-dən çox olan çınarların hündürlüyünün 25-30 metr, ağacların diametrinin isə 300 sm olduğu qeyd olunur. Qədim Gəncənin simvolu hesab edilən xan çınarlarının elmi mənbələrə görə ən qədimləri məhz şəhərin baş meydanında hazırda durduğumuz Cümə məscidinin ətrafında mövcud olan məhz bu ağaclar ehtimal olunur. Bugün də şəhərin ekoloji tarazlığına öz müsbət təsirini göstərən bu ağaclar bugün dövlət tərəfindən təbiət abidəsi kimi qorunub saxlanılmaqdadır. Neçə əsrlər, nəsillər yola salan bu ağaclar şəhəri sanki öz ağuşuna alıb. İnsanlar bu görüntüdən zövq almaqla yanaşı, həm də ilin isti aylarında kölgəsinə sığındığı çınar ağacları mənəvi bir dəyər daşıyır. Ancaq çox təəssüf hissi ilə qeyd etmək lazımdır ki, ağacın yaşı və qorunması ilə bağlı ətrafında heç bir məlumat verici lövhə yoxdur. Çınarların özü demək olar ki, ətraf mühitin mühafizəsində qlobal iqlim dəyişməsinin o atmosfer istixana qazlarının azaldılmasında mühüm rol oynayır. Ona görə də son dövrlərdə bilirsiniz ki, çınarlar nəinki Gəncəmizdə, bütün Azərbaycanda əkilərək qorunur və inkişaf etdirilir. Sanki min illərin yorğunluğunu üzərində daşıyan, bugün şəhərin küçə və prospektlərini bəziyən bu qocaman xan çınarları həm də Gəncənin ekoloji mühitinə də il boyu öz müsbət təsirini göstərib. Qeyd edək ki, yarım əsrdən çoxuna şahidlik edən qocaman xan çınarlarının xüsusilə uzun ömürlüyünə görə fərqləndiyi şəhərlər sırasında İsmayıllı, Şəki, Quba və təbii ki, Zəngilan da var. Xaliq Qurbanlı, Rəşidə Zülfüqarova, Fuad Quliyev, Ruslan Həsənov, ATV Xəbər. Hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Salamat qalın.